Doğrudan bu dünyada o kadar şeyler var ki hele ki biz onları bilmirik, eşitmemişik, görmemişik. Dünyanın tam başka yerlerinde yaşayan insanlar da Azerbaycanla bağlı çok şeyi bilmirlər, eşitmeyiblər, görmeyiblər. Ama imkan düşen kimi onlar da buralara gelirler. Yeni iller əfəsində elə Azerbaycan'a da çok sayıda turistler gelmektedir. Turizm nöqteyi nəzərindən Azerbaycan'ın her cür imkanı var, potensialı var. Bunun için yaxşı infrastruktur da qurulub. Ama bir mesele var ki, o turistleri Azerbaycan'dan uzaq tutur, uzaq salır. Her zaman bundan şikayetlenirik. Qiymətlərlə bağlı o bahalıq filan məsələsini demək istəyirəm. Əməkdaşımız Aqil bir material hazırlayıb, şəhərdə gəzib, bəzi insanlarla danışıb və hətta şəhərdə yetəri qədər turistlərin olduğunu da müşahidə edib. Düşünürəm ki, bu material çoxlarınız üçün lap yerində olacaq. İzləyin. Yeni ilə bir gün qalır. İnsanlar bu günü daha maraqlı və daha fərqli qarşılamaq üçün bölgələrdən paytaxta, paytaxtdan da rayonlara üz tutur. Hamı fərqliliyi axtarışındadır. Bayramla əlaqədar turistlerin də ölkəmizə səfərində ciddi fərq var. Gəlin görək bu günlərdə turistlerin məhz Azərbaycanı seçməsinin əsas səbəbi nədir? Which country? Salam, hansı ölkədən gəlmisiniz? Mən İtaliyadan gəldim. What kind of why you choose? Niyə məhz yeni ildə Azərbaycanı seçmisiniz? Bu ölkədə birinci dəfədir ki oluram. Mənim İtaliyada Azərbaycanlı dostlarım var. Onlar mənə məhz buranı məsləhət gördülər. Həqiqətən seçimimdə yanılmamışam. Biz İtaliyada yeni ildə evimizdə olan köhnə ev əşyalarını, əsasən də mebelləri pəncərədən küçəyə atırıq. Bu, bizim üçün pisliklərdən xilas olmaq rəmzidir. Bu dəfə evimin əşyaları atılmayacaq, çünki buradayam. Bir də ki, burada yeməklər o qədər zəngin və ləzzətlidir ki, adam doymaq bilmir. Ən çox xoşladığım yemək səhər-səhər yediyim xaşdır. Çox xoşuma gəldi. Qorxuram ki, qonağımız səhər xaşdan yeyib, axşam da saatın əqrəbi 12-ni göstərəndə otelin əşyalarını çölə atmaq fikrinə düşə. Əlbəttə ki, bu bir zarafat. Qonaq adət ənənələrimizdən artıq məlumatlıdır. Növbəti rastlaşdığımız turist Avstraliyalıdır. Onun bayram ərəfəsində niyə məhz Azərbaycanı seçməsinə qəribə səbəbi var. Mən burada ilk dəfə də oluram. Bura gəlməyimdə əsas məqsəd odur ki, ölkəmizdə yeni ili sizdən fərqli olaraq paltoda, isti paltarda keçirmirik. Növbəti ildə necə? Azərbaycana gəlmək istərdiniz? Əvvəla onu deyim ki, bu Bakıda olmağımın birinci günüdür. Hələ şəhərlə tanış oluram. Diqqətimi çox çəkib. Artıq növbəti ili ailəmlə gəlməyimi planlaşdırıram. Avstraliyalı qonaqla xudahafizləşib turist axtarışımızı davam etdirdik. Çox keçmədən isti birinə rast gəlirik. Dediyinə görə çox üşüyür. Görünür, bu işdə bir balaca başının sərt küləyinin də təsiri var. Amma bütün bu hallarda üşümək onun yaşadığı iqlimə xarakterikdir. Dubaydan gəlib. Hansı ölkədənsiz? Birləşmiş Ərəb Əmirliyindən. Dubaydan gəlmişəm. Birinci dəfədir Bakıdayım. Burada vaxt çox gözəl, əla keçir. Baxıram, alış-veriş də etmisiniz. Hə, özümə isti paltarlar aldım. Hava soyuqdur, üşüyürəm. Bunları almaya bilməzdim. Amma onu da deyim ki, burada olan qiymətlərlə Dubaydakı qiymətlərdə elə də fərq yoxdur. Hətta bəzi mallar burada daha bahadır. Amma əsas odur ki, ürəyimiz istədiyini tapa bildik. Növbəti rastlaşdığımız turistlər isə Çinli ailəsidir. Hər şeylə maraqlanan Çinli xarakteri bu dəfə də özünü bürüzə verdi. Onlar artıq Azərbaycan dilində salamlaşa da bilirlər. Salam Azərbaycan, salam Baku. Hə, indi isə keçək söhbətə. Söhbətimiz maraqlı oldu. Deyir ki, yeni ildə il dəyişdiyi kimi biz də ağzımızın dadını dəyişmək istəyirik. Bizim yeməklər müxtəlif həşəratlardan hazırlanır. Siz yəqin ki, onu yiyə bilməzsiniz. İnsanlar digər ölkələrə ona görə gedir ki, yenilik, fərqliliyi görə bilsinlər. Biz burada istər şəhərin gözəlliyinin, istərsə də mətbəxinizin dadlı və zənginliyinin şahidi olduq. Rusiyalı turistlər isə ölkələrində qarlı yağışlı hava olduğundan yeni ili isti məkanda qeyd eləməyi yenilik kimi qiymətləndirirlər. Bura çox gözəl, günəşli ölkədir. Sizdə yolka və palma ağacı var. Yəni, biri istinin, biri də soyğun rəmzidir. Amma bizdə bu yoxdur. Çox gözəl hava var. Qar və dəhşətli şaxta yoxdur. Bu amillər Moskva ilə buranı fərqləndirir. Ona görə də yeni ili məhz Bakıda keçirməyi ailəlikcə qərar aldıq.
Qardan şaxtadan qaçıb Azərbaycanda günəş axtaran Rusiyalı turistlərin sevinci uzun çəkməyə bilər. Çünki dekabrın 31-nə Bakı və Abşeron yarımadasında qar proqnozlaşdırılır. Amma narahat olmasınlar, ürəyimiz hər zaman istidir.